Salam olsun hər bir Azərbaycanlıya və vətənpərvər insana, Azərbaycan xalqını sevən övladlara salam olsun. Bugün sizə Elman Nəsirov haqqında danışacağım. Nəyə görə bu xiyar haqqında danışacağım? Adam yenə də quşlayıb. Dəli deyil ki, ağlayasan, gic deyil ki, bağlayasan. Adam deyil ki, üçrəngli bayrağımızda yerleşen Aypara'yla ve 8 gülkəli ulduzu çıxartmaq lazımdır. Artık ora Ulu Öndər, Rulu Döndər, Heydər Əliyevin şeklini vurmaq lazımdır. Bu Azərbaycan xalqına bir mesajdır. Bunu hakimiyyət artık yoxlayır. Yoxlayır ki, xalqdan hansı reaksiya gələcək? Xalq etiraz edəcəkmi? Xalq öz sözünü deyəcəkmi? Xalq hələ də susmaqdadır. Mən bir blogger olaraq və Azərbaycan vətəndaşı olaraq buna etiraz edirəm. Elman Nəsirov, o bayrağı Ulu Öndər Məmmədəmin Rəsulzadə ərsiyə gətirib. Sənin kimi dılğırların başı üçün deyil ki, o bayrağı değişəsiniz. O bayrağ uğrunda neçə-neçə şəhidlərimiz var. O bayrağ uğrunda o şəhidlər ona görə gedib ki, o bayrağı seviblər və ona sadiq olublar. Sabah, belə deyək də, İraq, o qondarma Ulu Öndər, Rulu Döndər dediyiniz vətən xaininin şeklini gətirib oraya yapışdırsanız, sizcə kimsə gedər müharibəyə? Təbii ki, getməz. Çünki sizin hakimiyyətiniz çürüydü və iflasa uğrayıb. Siz, nə bilim, ruçnoy vuran, əyyaşlıq eləyən, Azərbaycan körpəsinin haqqını yiyən, qazinin haqqını yiyən, deməli, ahlı yaşlı qadınların haqqını yiyən, kişilərin haqqını yiyən, Azərbaycanda günahsız yerə insanları həbs elətdirən, azad söz üstündə insanları şərlətdirən bir rejimsiniz. Siz heç vaxt onu görməyəcəksiniz. Videonu bəyəndinizsə like edin, bəyənmədinizsə dislike edin, Hüseyin TV-ni izləyin və Hüseyin TV-də qalın, bura çox maraqlıdır.